NYC. Soul Sonic Force. Krasnoyarsk şəhərində keçirilən Pankration idman növü üzrə beynəlxalq turnirin yarım final döyüşünə start verildi. Həmyerlimiz Azad Əsgərovun rəqibi Dağıstan Əlbəyxa idman məktəbinin yetirməsidir. Gördüyünüz kimi rəqiblər əlcəksiz döyüşürlər və qeyd etmək lazımdır ki, əlcəksiz döyüşərkən idmançılar özlərini daha böyük riskə, daha böyük təhlükə ilə üzləşdirirlər. Mən onu da qeyd edeyim ki, yəni tamaşaçılar Azad haqqında artıq hər şeyi bilirlər. Azad Azərbaycanda artıq öz sözünü deyim, populyar olan idmançılarımızdan biridir. Amma onun rəqibi də, yəni ki, qaydasız döyüş yarışlarında artıq öz sözünü demiş və güclü idmançılardan da Emil. Özə Dağıstanda da onun xüsusi dəstək xətti var. Ona görə Azad, yəni ki, bu yarışda mənə elə gəlir çox böyük çətinliklərlə rastlaşacaq. Və artıq çətinliklərin başlanğıcına start verildi. Gördüyünüz kimi Azad fənd işlətdi, gözəl bir fənd işlətdi, amma sonunda Emil yenə onu boğucu fəndən, yəni ki, boğur artıq və adətən ümumiyyətlə bütün idman növlərində belə yarışlarda, yüksək səviyyəli yarışlarda belə səhv buraxmaq olmaz. Azad burada artıq səhv buraxdı və görürsünüz, indi Azad boğulur, hətta onun səsi də gəlir necə boğulur və belə getsə mənə elə gəlir, Azad bu yarışda məğlub olacaq. Böyük dəmir iradə lazımdır belə bir vəziyyətdən çıxmaq üçün. Təbii ki, çünki yəni ki, rəqib də çox güclü idmançıdır və təbii ki, onun da dəmir biləkləri var, dəmir iradə ilə yanaşır. Röşən, gəl inanaq ki, ümid bəsləyək ki, Azad belə bu vəziyyətdən çıxacaq. Təbii ki, Azad yəni ki, belə vəziyyətlərdən çox çıxıb və artıq çıxdı. Çıxdı. İndi heç üçün imkan vermək lazım deyil, vəziyyət təkrarlansın. Amma onu da qeyd eləmək lazımdır ki, Azad artıq yorulub. Yəni, rəqib özünü göstərib ki, mən həqiqətən güclüyəm və Azad üçün çətindir rəqibi bu dəqiqə. Yəni ki, özünü toplayıb təzədən döyüşə qayıtmaq, ona görə də vəziyyətdən çıxmağa və dincəlməyə çalışır. Azad vəziyyətdən çıxır. Budur. Yəni ki, bu hazır. Çox, yəni ki, voleybol vəziyyətinə saldı və onun ayağını sındıra bilərdi. İndi düşmən rəqib məğlub oldu. Bu, gördüyünüz kimi çox uğurlu bir fənd işlətdi, amma sonunda davamını gətirə bilmədi. Və beləliklə, hörmətli tamaşaçılar, Krasnoyarsk şəhərində keçirilən Pankration idman növü üzrə beynəlxalq turnirin final mərhələsinə qazanılan ilk vəsiqə bizim həmyerlimiz Azad Əsgərov vəsiqəsi oldu. Mən 4-cü ildə idmana məşğul oldum. Güləşlə başlamışdım, sonra karateyə məşğul oldum özüm üçün. Sonra elə oldu ki, güləşçiydim də. Yəni ki, döyüşlə həvəsim olduğunu görə keçdim qaydasız döyüş. Yarınlarından sonra başladım oyuna məşğul olmağa. Azad Əsgəroğlu Əsgərov 1971-ci ildə Sabirabad şəhərində anadan olub. Azərbaycanı qaydasız döyüş üzrə beynəlxalq yarışlarda təmsil edir. Beynəlxalq dərəcəli idman ustasıdır. Boyu 171 cm, çəkisi 77 kg-dır. Və biz indi Azadın növbəti döyüşünü gördük və onun rəqibi haqqında Rövşən. Onun rəqibi gördüyünüz kimi Pavel Kuchma, Rusiya idmançısıdır. O da çox güclü idmançıdır, amma burada Azad artıq ilk dəqiqələrdə onu sarsıdıcı zərbələr vurur. Çox təhlükəli zərbələri görürsünüz, yıxıb yerə başına vurur. Və mən sizə inandıram ki, o Azadın əl zərbələrinin hərəsi 500-600 kg-dır. Təsəvvür eləyini ona dəyirsə, görün o nə hisslər keçirilir. Və onun rəqibi sözündə o sözünü biraz idmanla vurur. Çox sərt bir zərbə idi, o əgər ona dəysəydi və dəydi də, amma az dəydi. Çox maraqlı bir döyüşdür və o döyüşün spesifikası ondadır ki, rəqib yerdədir və yenə də Azad onun başına vurur. Rəqib əlcəksizdir, yəqin ki, onun zərbələri əgər Azadə dəyərsə çox ağır nəticələr verə bilər, amma ona qeyd edeyim ki, bu döyüş yarımçıqdır, tam şəkildə biz bunu əldə eləmədiyimizə görə bu döyüşü
yarımçıq göstərəcək. Amma artıq bəllidir ki, yarışın əvvəllərindən elə bəllidir ki, Azad artıq demək olar ki, bu yarışda qələbə qazanıbdır. Rəqibin seçdiyi strategiyada, yəni müdafiə strategiyasıdır və burada mən inanmıram ki, o bir şey eləyə bilsin. Rəqib burada müdafiə olunmur. Mən əgər yatıb o istirahətə, yəni ona görə də ora yatanların yeri deyil. Baxın, növbəti zərbə. Amma rəqib də güclüdür, çünki zərbələrə dözümlüdür. Hə, güclü deyil, dözümlüdür. Dözümlüdür. Yəni Azad artıq rəqibin zəif yerini tapıb və eyni yerdən sən əgər fikir verirsənsə eyni zərbələri vurur. Yox, çətin deyə çox davam edəsin, amma çox inatkardır. Çox rəqib də inatkardır həqiqətən. Heç ümumiyyətlə yerdən qalxmaq istəmir. Kişiyə yaraşmayan bir haldır. Xoşuna gəlib. Və Azərbaycanlı, yəni ki bu həvəskarlar üçün, buna baxan tamaşaçılar üçün bu həqiqətən də gülməlidir, çünki Azərbaycanda hansısa bir yarışda rəqib belə yerə uzansa onu fitə basarlar. Yəni Rusiyalı həmkarımız elə təqdim elədi ki, Azadın rəqibini biz elə bildiyində bu sal biz gözəl bir döyüşün şahidi olacaq, amma əfsuslar olsun ki... Ümumiyyətlə, döyüş özü gözəldir, bax. Rəqib yerdə və Azərbaycanlı oğlun başına-başına vurur. Bir dəqiqədən artıq da vurur. Həqiqətən sevindiricidir, amma tamaşaçılar da, elə biz özümüz də gözəl döyüş texnikası görmək istəyirdik, alınmadı. Güləşdən uşaq vaxtı məşğul oldum. Deyilən görə tükləşmədim. Sonra ilə oldu alınmadı. Sonra uzaqlaşdım. 1984-cü ildə Səbirabaddan Azadı da gətirdim. Orada Yunan-Roma güləşi ilə məşğul olmağa başladı. Və yığma komandanın tərkibinə daxil oldu. O, yaxşı idman nəticələri göstərdi. Və keçmiş SSR-də 3-cü yer, internat məktəblərinin SSR-i birinciliyində çempion oldu. Təkbətək idman növü ilə yəni, məşğul oldu. Özü Rusiyaya getdi və Azərbaycan adından yarışlara çıxırdı. Həmişə o yarışlara çıxanda qırağdan Azərbaycana, yəni ki, Azərbaycan xalqını tanıdırdı. Və axırıncı vaxtlarda da onu Yaponiya dəvət edirlər. Çox yaxşı vuruşur. Amma məsələn, bir dəfə uduzubsa, elə 40 dəfə udur. Yəni, çox yaxşı idman xarakteri var. Çox da döyüşkəndir. Və artıq Yekaterinburq şəhərinin Yekaterinburq şəhərində keçirilən 8-ci Rusiya çempionatının yarım final döyüşünü izləyirik. Bizim həm yerlimiz Azad Əskərovun rəqibi Zəlimxandır. Zəlimxan Sulxanovdur, Dağıstan idmançısı. Özü çox güclü idmançıdır. Və buna qədər Azadla artıq bir-birlərini tanıyırdılar. Yaponiyada və bir çox başqa beynəlxalq yarışlarda onlar rastlaşmışdılar, amma heç vaxt döyüşməmişdilər. Ona görə bir-birinə çox tanış olduqlarına görə görürsən, Elşən çox kəşfiyyat xarakterli döyüşlər aparırlar. Çünki hər ikisi bir-birlərinin dəstəfətinə bələddirlər. Ona görə də hər ikisi ehtiyat edirlər. Amma mənə elə gəlir ki, Azad burada daha sərbəst, daha rahatdır. Amma ilk həmlərini də elə rəqib elədi.
rəqib tay boksçudur və o əli ilə Azada nisbətən daha aktivdir, daha fəaldir. Yox, yəni ki, onu da qeyd edeyim ki, Azad tay boksla da məşğul olub və karate ilə də məşğul olub. Ona görə də Azad üçün tək güləşmək yox, həm də döyüşmək asandır. Çünki bir neçə idman növlərini artıq Azad özündə birləşdirib. Bax, indi də görürsünüz. Dizi ilə. Tay boksa məxsus, yəni bunlara maikidzə deyirlər, Yapon dilində zərbələr vurur. Hazırda biz indi o kadrları yaxından çəkəcəyik, görəcəyik və artıq çox qızğın döyüşlər gedir. Azad silsilə zərbələr vurur, indirir. Mənə də gəlir ki, artıq rəqib özünü itirib, şok vəziyyətindədir. Və budur, təslim edici fəndir. Amma edici fən işlətmək istəyir Azad, amma alınmır. Yəni ki, belə vaxtlarda həmən o bu ağrıdıcı zərbələri yerinə yetirmək çox çətindir. Ona görə də Azad biraz əziyyət çəkir. Və rəqib çəkidə də görünür ki, Azaddan ağırdır. Ağırdır. Hazır. Artıq hazır. Məğlub oldu və Azad bu yarışda da qələbə qazandı gördüyünüz kimi. Deməli, biz onu finalda görəcək. Və Azərbaycanlılar da orada yaşayan Azərbaycanlılar sevinirlər, görürsünüz Azadı təbrik edirlər. Hal-hazırda isə final döyüşüdür və həm yerlimiz Azad Əsgərov, yerli komandanın təmsilçisi Andrey İqnatyev ilə görüşür. Andrey ilə gördüyünüz kimi yenə də Azaddan hündürdür boyda. 12 cm. 12 cm. Həm də çox güclü idmançıdır. Çünki o bu yarışa qədər Ermənistan idmançısı ilə Azad gördüyünüz kimi, yəni ki, Dağıstanlı rəqibini məğlub etdi. Bu isə Andrey isə Ermənistan idmançısı ilə yarım finalda görüşmüşdü və Ermənistan idmançısını kadrlarda hörmət tamaşaçılar gördülər ki, Andrey Ermənistan idmançısına çox belə hasanlıqla qələbə qazanaraq finala çıxdılar. Azad da, Andrey də. İndi onlar final döyüşündədirlər. Son döyüşdə hər şey burada həll olunacaq. Elə ona görə də hər ikisi ehtiyat edirlər, yəni ki, bir-birindən. İndi Azad ilk belə deyək, kəşfiyyat xarakterli yenə zərbələrini yerinə yetirdi. Çünki belə yarışlarda əsasən rəqibi tanımaq lazımdır. Bilmək lazımdır ki, rəqib nədən qorxur, nədən çəkinir və hansı tərəfləri zəifdir. Qeyd etdiyimiz kimi, İqnatyev yerli idman məktəbinin təmsilçisi və yerli komandanın idmançısı üçün həmişə, yəni ətrafdakı tamaşaçılar da ona bir böyük dəstəkdir. Və təbii ki, hər zaman ümumiyyətlə hər bir idmançı öz yerində, öz arenasında daha güclü olur. Ona görə də mən düşünürəm ki, yenə də bu döyüş də Azad üçün çətin olacaq. Bu da ilk zərbə endirildi. Və artıq biz o çətinliyi hiss edirik. Çox ehtiyatla yanaşırlar bir-birinə. Hər ikisi, heçən onu qeyd edeyim ki, bu yenə də qeyd edeyim ki, bu final döyüşüdür və final döyüşündə hər şeyə ehtiyatla. Çünki əgər bu idmançı finala gəlib çıxıbsa, deməli, İdmançı hər şey itirmək çox, yəni, çox əcnəralı olur. Ona görə də idmançıdan da haradasa biraz tanımaq lazımdır. Ona görə də
Azad yəqin ki, ona görə biraz səbirlə döyüşür. Yəni ki, belə demək olarsa, sıx əlaqəyə girməyiblər rəqiblər. Yəni, ümumiyyətlə, fikir verirsən səlkən, fikir verirsən səlkən, Azad artıq görür ki, onun əyaq əl zərbələri, yəni ki, o yumruq təpi zərbələri düşmənə çatmayacaq. Çünki düşmənin əlləri də uzundur, əyaqları da. Ona görə o daha çox güləşə üstünlük vermək istəyir. Öz məqamını gözləyir. Gözləyir. Gəlin, gözləyə görə nə olacaq. Təbii ki, belə halda güləşçi daha çox böyük üstünlüyə malik ola bilər. Aa, artıq olur da, görürsən, Azad tutdu. O da var artıq. Rəqib məqlum oldu. Andrey Ignatyevin bu qədər. Və finalda Azad yenə qələbə qazandı. Bu yarışın da qalibi oldu. Həqiqətən də çox sevindiricidir. Gözəl. Çox gözəl. Artıq görsən, zalda azərbaycanlılar da var. Yeni komanda da yenildi və zaldakı azərbaycanlılar indi sevindilər ki, Azərbaycanın həqiqətən də belə oğulları var və Azərbaycanı layiqincə təmsil edirlər. Bir daha təbrik edirik Azadı və artıq görürsən, kuboku da qazandı. Həqiqətən çox sevindirici, hər bir idmançının həyatında bax, ən həll edici bir mərhələdir. O dəmir parçasından ötürü bu qədər riskə gedirlər. Mən Azad Əsgərov haqqında bu sözləri deyə bilərəm ki, Azərbaycan millətinin qəhrəman oğlanları sırasında durmaqla bərabər onun önünə də keçməyi bacardı. Burada bir balaca bir şeyi də həqiqəti demək lazımdır ki, burada bir balaca başqa idmanlardan çox, daha çox risk tələb olunur. Bu həqiqət. Azad bir daha qaydasız döyüş üzrə Yaponiyada, Rusiyada, yəqin ki, bizim tamaşaçılar da, siz də yəqin şahidisiniz ki, Azad necə gözəl döyüş Azərbaycan millətini mentalitetinə, xarakteri xüsusiyyətinə malik olan döyüş nümayiş elətdirərək o cür idmançıları bu nokaut vəziyyətinə salmışdı. İdman aləmində Rus devləti şah devlət kimi qəbul olunur. Amma Azad təsəvvür edib, getdi bu idmandan, bu idman nevi üzrə Rusiyada da sözünü deyir, Yaponiyada, Azərbaycan xalqının bütün fəndlərdən istifadə edərək, boks fəndlərindən, karate fəndlərindən, güləş fəndlərindən istifadə edərək öz əzmkarı, döyüş əzmkarlığını nümayiş elətdirir. O, öz Azad Əsgərov, öz döyüş əzmkarlığını yox, Azərbaycan xalqının döyüş əzmkarlığını nümayiş elətdirir. Сейчас мы узнаем, что такое настоящая спортивная злость. Что такое исключительный мужской темперамент. Итак, дамы и господа, у кого адреналин уже в крови, ваши аплодисменты! Первый... Gördüyünüz bu döyüş artıq revanş görüşüdür, revanş döyüşüdür. Bu revanş döyüş ümumiyyətlə haqqında biraz açıqlama vermək istəyirəm Elşən. Bu gördüyünüz idmançı Zəlimxan Dağıstan idmançısıdır. Artıq tamaşaçılar bu döyüşçü ilə tanışdılar. Amma orada o həmən yarışda Yekaterinburq şəhərində Azada məğlub olandan sonra Azadı yenidən revanş döyüşünə çağırıb. Yəni dəvət eləyib ki, təzədən döyüşsünlər və Azad üzərində qələbə qazanmaq istəyir. Və artıq ilk döyüşlər də başlayıbdır. Biz Azadla əlaqə saxladıq, Azad biraz xəstə olduğuna baxmayaraq, amma döyüşdən qaçmadı, boyun qaçırmadı, o döyüşə razılıqdır. Təbii ki, yəni ki, bu döyüş 40 gündən sonra keçirilmişdi. Peşəkar idmanda isə belə bir şey var da, yəni idmançılar 40 gün ərzində ola bilməz ki, ikinci dəfə görüşsünlər, çünki çox əzilirlər, zəd alırlar və gözləmək lazımdır ki, bunlar sağalsınlar, biraz özlərinə gəlsinlər, təzədən məşq eləsinlər. Amma yəni ki, Zəlimxan Azadı dəvət elədi və Azad da bu döyüşdən çəkinmədi, getdi, indi görək hansı nəticələr göstərəcək. Onu da qeyd edeyim ki, yəni ki, burada artıq Zəlimxanın çəkisi də artıb, 85 kilogramdadır. 40 günü boş yerə buraxmayıb. Buraxmayıb. Amma o, biz hansı döyüşdən danışanda orada belə bir hal olmuşdu, yəni orada döyüşçü yeri uzanmışdı. Azad onu döyürdü, mən elə gəlir bu dəfə də elə olacaq.
Amma yox, Zəlimxan bu dəfə daha aktiv görükür Azada baxanda. Görünür, özünə güvənib gəlib çıxıb yarışa. Budur, Azad artıq yerdədir və o ringdən bayra çıxmağa çalışır. Yox, Azad ringdən bayra çıxmağa çalışmır. Sadəcə olaraq onun yıxanda elə bir vəziyyət alındı ki, ora düşdü. Amma hakim yarışı saxladı və yenidən döyüşə davam edirlər. Azad ya yorulubdu, ya da rəqibini yaxşı tanıdığından hələ ki gözləyir. Amma nəyi gözlədiyini hələ biz bilmirik. Artıq birinci raund qutarıbdı. İndi biz həmən təkrarlara baxırıq, zərbələrin təkrarlarına baxırıq. Və hər iki idmançı istirahat edirlər. Bax, görürsən, Zəlimxan yenə həyəcanlıdır, amma Azad tam sərbəst. Oturub, sakin. Biz Azadı tanıyırıq, biz bilirik ki, Azad ani bir məqamda öz məqamını gözləyir və o məqamdan istifadə edib artıq rəqibini məğlub edəcək. Bax, yenə də Azadın növbəti səhvidir. Azad, ümumiyyətlə, fikir verirsənsə, belə yarışlarda çox səhvlər buraxır. Amma bütün bunlara baxmayaraq yenə qələbə qazanır. Bu, indi döyüş gedir. Bax, gözəl, gözəl. Çox, yəni ki, çox təhlükəli zərbə idi. Ümumiyyətlə, qaydasız döyüş yarışlarında belə zərbələr ağır nəticələr verir. Hətta artıq beyninə gördünüz təpiklə vurdu və o dünyasını dəyişə bilərdi. Rəbi amma böyük risk idi. Şok vəziyyətindədir. Təbii ki, biz onun təkrarını görürük. Bilirik ki, və təpik zərbəsi, dizi ilə. Çox güclü zərbə. İkinci artıq zərbə. Azad o qədər həyəcanlı idi ki, burada hakimin də səsini eşitmirdi. Ona görə də hakimin səsindən sonra ikinci zərbəni vurmuşdu. Azərbaycanın bayrağını indi biz orada görürük. Belə bilirsən. Azərbaycan görsədir ki, qalib elan olundu. Yəni ki, revanşa məni çağırmağa baxmayaraq yenə də məğlub oldun. Və bugünkü revanş döyüşünün qalibi də Azad Əsgərov oldu. Sübut elədi ki, bir daha Azad əvəzi olunmaz bir idmançıdır və artıq Azadın əli yenə göydədir. Hər zaman olduğu kimi. Mən ora çıxanda yerli komandaydı. 90 kilodan yuxarı ağır çəkisi var idi, mən də 75. Bu gün görür ki, mən nəsə güləşirəm, ondan qabaq ki, fəndlərində güləşirəm. Mən də ki, müəllimi, indi qabaqcına müəllimi deyir ki, hansı o hazırlayır da, qıraqda hazırlayır ki, bu cür döyüşməli lazımdır. Bu da güləşərəm, çünki ağlıma heç gəlməz. Birdən hücum çəkir mənə, sol stokasında belə deyək. Hücum çəkir ki, məni əllə vursun, qoymasın yaxın girməyə. Mən də qolun arasından qaçıram, boyun balaca istifadə edirəm. Zərbə ilə 3-4 udara 7 saniyə, heç bir gözləmir, bir də ayrılır ki, yerdədir. Dünya Azad Əsgərov kimi idmançılar dünyanın çox bir ölkələrində məhz bu yaxınlarda Yaponiyada da Azərbaycanı təmsil edib və bunları hamısını bir yerə cəmləşdirmək üçün bizə bu assosiasiya lazım idi. Ona görə də plan mənim düz məsləhət görmüşdü ki, məhz bu vaxtı biz bu uşaqların hamısını başımıza yığaq, klubları başımıza yığaq və bu idman növləri inkişaf eləsinlər. Azad özü əsas pankration üslubu ilə, yəni pankrationla problemi istiqaməti ilə inkişaf edir. Pankration çox hər tərəfli bir idman növü kimi, çox dünyada ən güclü əlbəyaxa döyüş növü, personal döyüş növləri kimi çox inkişaf edir. Və mənə elə gəlir ki, bugünkü gün bu klubun yaranması, pankration klubunun yaranmasını Azadın məsləhəti ilə biz fikirləşdik ki, o özü də elə başçılıq eləsin, çünki ondan yaxşı bu idman növünü Azərbaycanda bilən yoxdur. Azadla bir yerdə biz belə çalışacaq ki, bu pankration idman növündə Azərbaycanı bizim gənclər Azadla bir yerdə, hələ ki Azad özü də iştirak edir, Azərbaycanı təmsil eləsinlər, Azərbaycanın bayrağını qaldırsınlar. Və Azad hər tərəfli bir idmançı kimi yetişib, mənə yəni ki, onun qüvvəsi var ki, dəfələrlə dünya və Avropa çempionatında iştirak eləsin və Azərbaycanın bayrağını birinci yerə çıxartsın. Azərbaycan ən güclülər arasında olsun və mən arzulardım ki, Azada ki, bu onun əməyində, doğrudan da lazımlı əməyində, sabahçı gün bizim gələcəyimiz üçün, Azərbaycanı tanıtdırmaq üçün əməyini əsirgəməsin, çalışsın ki, təzə yaranmış pankration klubunda necə özü
tanıtdırırdı Azərbaycanı. Elə də onun təzə yaranmış klubu da bizim assosiasiya olan bir yerdə, profesional döyüş növləri assosiasiyasından bir yerdə Azərbaycanı bütün dünyaya tanıtdırsın və həməşə sədaları yüksək səviyyələrdə gəlsin. Bu döyüş isə əmirlimiz Azad Əskərov və Yaponiyalı idmançı Urit arasında keçirilən reyting döyüşüdür. Özü də Yaponiyada keçirilir, Tokyo şəhərində. Ümumiyyətlə, qaydasız döyüşdə, tək qaydasız döyüşdə yox, hər bir o əlbəyaxı döyüş idmançısının arzusudur ki, əlbəyaxı döyüşün vətəni, paytaxtı sayılan, yəni ki, ana vətəni sayılan Yaponiyada keçin döyüşsün. Və Azada da bu bir neçə dəfə qismət olub ki, evet, orada Yaponiyada 2001-ci ildə dünya çempionu adını qazandı. Və burada da indi artıq görürsünüz, reyting döyüşündə Azad Yaponiyalı idmançı ilə döyüşür və Yaponiyalı idmançı təbii ki, çox hazır və çox güclü idmançıdır. Bilmələr ki, Yaponiya Azad Əskərova düşür və inanırıq ki, bu dəfə də elə olacaq, düşərli olacaq. Yəni ki, tək düşərlikdən söhbət gedə bilməz, həm də Azadın peşəkar hazırlığı. Ümumiyyətlə, yenə qeyd edeyim ki, Azad tək bir idman növü üzrə yox, bir neçə idman növü üzrə artıq idman ustasıdır. Karate üzrə qara kəmər sahibi, tai boks üzrə, boks, kickboks və güləş növləri üzrə artıq beynəlxalq dərəcəli idman ustasıdır. Ona görə o hər bir fəndən işlədir. Həmi dalaşır, həmi güləşir. Lazım olanda boğur, lazım olanda sındırır. Ona görə də onun üçün çətin deyil. Boğucu fənddən istifadə edir və Yaponiya çox güclüdür, deyəsən. Təbii ki, Yaponiya, bilirsiniz ki, Yaponiya ümumiyyətlə şərb əlbəxir döyüş növlərinin vətənidir. Ona görə də oradakı idmançılar həmi cido, həmi karate, həmi uşu, həmi kungfu və digər idman növləri üzrə çox hazırlıqlı olurlar. Yaponiyada belə şeylərə çox ciddi yanaşırlar. Çünki Azərbaycandan kimsə getsin Yaponiyada Yaponu uçsun, bunlar üçün belə deyək. Barışılmazdı, yol verilməzdi. Amma Azad da inatkardır, görürsünüz, əl çəkmir. Təslim edir, fən işləmək istəyir, hələ ki alınmır. O yüzden o istirahat edir. O istirahat eləmir, ümumiyyətlə, mən fikir vermişəm, Azad sırf Azərbaycanlıya məxsus bir döyüş növələrdə keçirir. Yıxır yerə və döyür.
belə bir məsəl də var, səni yıxıb yerə o qədər vuraram ki, qan qusarsa. Bax, indi Azad elə hamını yıxır yerə və döyür. Artıq ondan bilinir ki, Azad həqiqətən də Azərbaycanlıya məxsus döyüş aparır. Görsən, indi Azadı tutub başından Azad elə əl çəkmir, vurur onu. Udanma vurur, altda olmağına baxmayaraq əl qol atır. Fiziki cəhətdən rəqibi çox güclüdür. Çünki bir neçə dəfə o artıq boğucu, təslim edici fən işlədmək istədi, ya indi hakim nail ola bilmədi. İndi hakim yarışı saxladı, çünki döyüş getmirdi. Ona görə də... Artıq rəqib Azaddan, belə deyək, çəkinir. Bu da Azad bundan istifadə eləməlidir. Və deyəsən eləyir də. Artıq rəqib özünü itirib, amma yenə də əl qol atır. Bu çox sərt bir zərbə idi. Görünür ki, rəqib də güləşçi olub, yəni güləşlə məşğul olub. Ona görə da güləş fənlərinə xüsusi yer verir. Amma Azad indi onu boğur. Artıq bir neçə saniyədir ki, onu bu vəziyyətdə saxlayıb. Yox, rəqib alınmadı, yəni boğucu fəndən çıxa bildi. İndi Azad. İndi onlar rollarını dəyişdilər. İndi artıq Urita onu təslim edici fənd işlədir ona qarşı. Amma Azad ümumiyyətlə belə fənlərə qarşı çox dözümlüdür, ona görə də mən düşünmürəm ki, Azad təslim olacaq. Çünki bax, tabanı ilə zərbələr vurur. Geçən lazım effekt aldı. Aldı, aldı. Rəqib onu buraxdı artıq. Və indi Azad onu artıq, elə deyək, ağrıdıcı fərnə salıb. Düşünürəm ki, belə gelsə düşmən yenə deyirəm. Rəqib məğlub olacaq. Fikir verirsən, siz sındırır ayağını, amma Yapon hələ ki təslim olmur. O da, yəni ki, burada iki tərəfli, yəni həmi Yapon orada, Urita həmi ağrıcı fən və həmi də Azad işlədir. Görürsən, nəticəsi də oldu. Yəni ki, burada artıq döyüş saxladılar. Birinci raundun nəticələrində bir şey demək olmaz hələ ki, hər iki idmançı. Amma, yəni ki, baxırsan ki, yenə də təkrarlara baxanda Azad fəaldır, daha üstünlük. Gözəl bir zərbə idi, boksda buna nakdan vəziyyəti də deyildi. Amma burada onu qeyd edelim ki, nakdan nakaut yoxdur, burada güclü qalib gəlir. Kim döyüldü, artıq belə deyək, canını tapışıran anda yarışı saxlayırlar və deyirlər ki, kim güclüdür. İndi ikinci round başlayıb. Azad fəal qoşuldu ikinci roundda. Elə Urita da artıq görünür ki, istirahat elədi və yenidən özünə gəldi. Sərt zərbə idi və mən indi görürəm Rövşən Uritanın sifariş kağızında onun karate ilə məşğul olduğu yazılıb və o, yenə bu zərbəsi boşa çıxdı. Artıq Azad da yorulub görürsünüz, yəni ki Azad ümumiyyətlə belə yarışlarda bax elə fənləri, yəni artıq rəqib yıxılıbsa, əl açılıbsa heç vaxt onu buraxmazdı, tutardı onu, amma görünür ki, yorulub da ona görə belə bir risk eləməli. Amma yenə də rəqib yenə yerdədir. Azad üçün burada çətindir həm də ona görə ki, Azad öyrənib o 8 künçlü ringlərdə döyüşsün. Burada isə gördüyün kimi boks ringində belə döyüşlər keçirilir. Ona görə biraz çətinlik yaradır. Həm Yaponiyada, həm yerli idmançı və ringdə də biraz fərq var, fərqlidir. Ona görə düşünürəm ki, həm ringin balacalığı, həm onun quruluşunun tamam başqa cür olmağı biraz çətinlik yaradır. Amma Azad yenə də Azad olduğunu burada sübut edir ki, mən tam Azadam və siz mənə məğlub eləyə bilməzsiniz.
Urita, deyəsən İnşan artıq unudub ki, o qaydasız döyüşün ringindədir. Ya, məncə Azad indi başa düşdü ki, yəni döyüşün təsvirlərindən görünür ki, artıq güləş fənlərindən bir şey arıya çıxmadığı üçün daha çox əlləri ilə, yumruqlarla zərbələr endirir və bu zərbələr öz hədəfinə çatır. Effektli də alınır, bax görürsən, hər bir zərbə rəqibə dəyir. Amma Urita güləşmək istəyir. İndi Urita güləşmək istəyir. Amma gecdi, məncə artıq Azad onun zəif yerini bilir. Mənə elə gəlir ki, Urita güləşmək yox, daha çox istirahat eləmək istəyir. Qucaqlayırlar adətən idmançılar bir-birini və heç biri görür, heç nə eləyə bilmirlər və istirahat eləyirlər. Azad başla da zərbələr vurur və başla zərbə vurmaq adətən Qafqazda daha populyardır. Ona görə Azad bunu məharətlə istifadə eləyir. Və görürsən, Urita... Artıq yarışa baxanda bilinir ki, Urita güləşmək istəyir, amma güləşməyi bacarmır. Onun artıq başqa yolu yoxdur. Yolu yoxdur, amma... Hazır. O gördün, yəni ki, güləşmək istədi, yenə alınmadı və səhv... Çünki güləşməyi də bacarmaq lazımdır. Artıq hakim yenə yarışı saxladı və yenidən döyüşə başlayır. İnanırıq ki, hakimlər obyektiv olacaqlar və burada ringdə başqa... Ümumiyyətlə, belə yarışlarda hakimlərin obyektiv, qeyri-obyektiv olmağı çox çətindir. Çünki burada xal hesabı ilə kiməsə, çox nadir hallarda olur ki, xal hesabı ilə kiməsə xal verirlər ki, və həmən xalla udasan. Burada əsasən döymək lazımdır və kim döyülürsə onu da görürlər. Ona görə də mən düşünmürəm ki, hakim burada haqsızlıq eləsin. Yaddan çıxarmaq lazım deyil ki... Baxın, deyil. Gözəl, çox gözəl fənd işlətdi və məncə bu fəndin öz, bu fəndə öz sözünü dedi. Dedi artıq Uritanın gözünün odunu alıb azad. Hakim, bax görürsünüz, hakim həqiqətən də burada tərəf keçiləyir, çünki belə hallarda o yarışı saxlamamalıdır. Amma saxlayır. Saxlayır və mənə elə gəlir ki, artıq bir nəticəsi olmayacaq. Çünki Azad artıq sözünü deyib. Ümumiyyətdən çıxarmayan ki, qiymət verən hakimlər kollegiyası da Yaponiyalılardır. Düşünürəm ki, artıq belə bir gözəl döyüşün qarşısında hakim hansısa bir haqsızlıq eləyə bilməz, çünki hər şey göz qabağındadır və Yaponiyada ümumiyyətlə belə şeylərə çox pis baxırlar ki, hakimlər haqsızlıq eləsin. Çünki orada güclü ancaq qələbə qazanmalı. Kimliyindən asılı olmayaraq. İstəyir Yaponiyalı, istəyir Rusiyalı, istəyir Azərbaycanlı. Azad sübut etdi ki, o güclüdür. Rəqibinin çox güclüdür. Və bu dürüst. Və həmin fəndin təkrarını görmək. Ümumiyyətlə, çox gözəl. Yəni, nadir hallarda belə təmiz bu fənd işləyir. Çox nadir hallarda yox, ümumiyyətlə mümkün olmayan bir fəndi peşəkar yarışda belə bir, özdə elə bil ki, sanki məşqdə onu eləyir. Yarışlarda adətən belə fənni işlətmək çox çətindir. Azad indi çox sərt baxışlarla rəqibə baxır. Hakimlərin qiymətini görürsünüz. Yox, yəni, növbət. Bəli, gördüyünüz kimi yenə hal verdilər, amma hər şey göz qabağındaydı ki, Azad həqiqətən də bu yarışda tam qələbə qazanmışdı. Çox parlaq qələbə qazanmış. Yəni, sən dediyin fikirə gəldim ki, yəni ki, ya, hakimlər həqiqətən burada tələbkeşlik elədilər. Mən özüm bu boyda idmana mən özüm, öz gücümlə gəlib çıxmışam, pəhlvanlıq eləmişəm. Mən bu boyda, yəni, atı boynumda qaldırmışam, dəvəni dişimdə qaldırmışam və 4 maşın saxlamışam və ona baxmayaraq, mən öz idmanlarımın hamısını qoyuram qırağa. Azadın gördüyü iş mənim üçün bütün gördüyüm işlərin üstündən hamısından bir dənə qırmızı üstündən xət çəkilir ki və Azadın gördüyü işi heç kim görə bilməz və Azadın gördüyü psixologiyanı heç kim onu o canını öldürür, küçün sındırır, qolun sındırır, altında boğur özün ki boğur ki, mən qoy məni boxsun, o yorulsun. Haçaq yorulanda Azad öz psixologiyasından deyər qoy yorulsun, mən onun fikirlərə, mən onun necə lazımdır, oturacam və onu təslim elətdirəcəm. Yəni, Azadın, siz onun çıxışlarına baxmışsınız da, onda elə bir qeyri
qeyri bir gücə malik elə bir Allah Taala ona elə bir vəhd gəlir ki, sən onu vursun durmayacaq. Siz onu görmüşsünüz da Azad bir dənə yəni Benderlə hansısa bir döyüşçü ilə çıxır. Azadı çox əziyyət verir. Azadın fırlanıb əlinin dalı ilə vurmağını görmüşsünüz də. Azadın o vurduğu udardan heç bir döyüşçü ayağa dura bilməz. Azad nə qədər o sadədir, o gücünə qarşı. Nə qədər alicənabdır, nə qədər o humanistdir və öz humanistliyin səhnəsində də göstərir. Mən fikir verirəm, bəzi vaxtı o vurmur. Saxlayır udarı ki, onun üçün mən bunu uduramsa, mən bunu əziyyət vermim. O da mənim kimi idmançıdır. Mən Azata həməşə afərim demişəm. Then hold the microphone stand, I give you all the dope lyrics and introducing the band, to make you understand how this is planned. I demand the microphone to rock the homeboys with an instrumental to make noise. Yo, I rock the whole crew too, I'll explain the name of the crew. Yo, this beat is Technotronic. This beat is Technotronic. And Eric got lyrics for ya. I saw your posse, but now it's me who's posse. So I give the orders around here, you don't wanna get Taco Bell. Good party boys, get the phone ready and yourself ready. I rock steady like a rock, and I won't stop till it's at the top and the sun is dropped. Now I'm to it, yo, we're gonna do it. To get more to the point, they do it, but not like you're going to speak up. İrvan Elmasın döyüşəndə orada 15 dəqiqə döyüşümüz oldu. Orada düzdür məni biraz sıxışdırırlar. Əvvəzdən düşmürəm. Yerə yıxıram döyürlər, alırlar əlimdən. Orada aldılarsa boyutlarımı. Bir də təzdən verirlər. Bir də yığırıram həkim sayır bunu vaxt. Sudiyə sayır. Həkim gəlir bunun qanını silir, qaşı partlayır, burnu partlayır. Nəsə çox gedən sonra elə bir ki, nə bilim, axırın saniyələrdə özü də əllə deyir ki, vur məni. Yəni ki, özünü sıxışdırmır da. Bu döyülür, istəmir ki, şey olsun deyə. Axırın saniyələrdən bunu da iki zərbə, elə bir də. Evet. Bir daha elə ki, mənə əlim qalxırsınlar. İndi isə hörmətli tamaşaçılar, Pankration üzrə Rusiya çempionatının final döyüşünü siz görürsünüz. Azad Əskərovun rəqibi, Ermənistan idmançısı Agon Kaçaryan. Kaçaryan. Yəni ki, özdə onu qeyd edeyim ki, erməni olmağına baxmayaraq, çox güclü idmançıdır. Tayboks üzrə Avropa çempionudur. Həqiqətən də öz dəsti xətti və öz yeri olan bir idmançıdır idman aləmində. Qaydasız döyüşdə də buna qədər sözünü deyib və onu da qeyd edeyim ki, bu döyüş final döyüşüdür. Tamaşaçılar ümumiyyətlə bu döyüşlə tanışdılar. Azadın birinci kasetində də bu var idi. Amma çox gözəl döyüş olduğuna görə biz bunu ikinci kasetdə də belə məsləhət oldu ki, tamaşaçılara göstərək. Çünki Azərbaycanlı oğlu və artıq Avropa çempionu olmuş erməni idmançısını bu yarışda çox gözəl məğlub edir. Gördüyün kimi çox sərt idmançıdır. Bax, artıq zərbə dəyib ona və yenə də gəlir Azadın üstünə. Özü çox sərbəst, çox əminliklə. Özünü çox sərbəst apar və ona elə gəlir ki, artıq Azadı məğlub eləyəcək. Azad isə özünə məxsus tərzdə yenə rəqibini tanımağa çalışır. Çünki Azad üçün bu bir yad idmançıdır. Yəni birinci dəfə idi görüşürdülər. Ona görə Azad öz tanışlıq döyüşünü belə deyək, hələ ki aparır. İnanırıq ki, Azad tez bir zamanda erməni idmançısının xoruzunu verəcək qoltuğuna. Yox, söhbət ki, xoruzu qoltuğuna verməkdən getmir əşə. Ümumiyyətlə, bu qaydasız döyüşün təşkilatçıları da bu yarışa xüsusi yer ayırıblar. Çünki artıq onlar da bilirlər ki, çoxdan bilirlər ki, Azərbaycan və Ermənistan arasında konflikt var. Və Ermənistanın çox populyar idmançısı və Azərbaycanın qaydasız döyüşçə yeganə təmsilçisi olan Azad Əskərov arasında bu yarışı keçirməklə həm də Rusiyada belə deyək
Çox bir sensasiya doğuran bir yarış alınacağına əmin idilər və həqiqətən də belə oldu. Yarış həm güclü keçir, həm də ki, və hamı üçün maraqlıdır ki, erməni və azərbaycanlı qaydasız döyüşdə. Və bugün burada mənə elə gəlir Azad Əsgərov sübut eləməlidir ki, biz ermənidən güclüyük. Və bir daha, artıq görsən çox gözəl bir fən işlətdi, amma Ermənistan idmançı da görsən heç ondan geri qalmır. O da çox güclü idmançıdır. Və təslim olmağa və uduzmaq ümumiyyətlə fikri yoxdur. Bax görürsən, yəni ki, imkan vermir. Azad bir zərbə vurursa, birini də o vurur. Azad bir dəfə yıxırsa, bir dəfə də o yıxır. Çünki nə o, nə Azad məğlub olmaq istəmir. Çünki hər hansı birinin məğlubiyyəti artıq biabırçılıqdır. Çünki Azad, hətta yəni ki, mən Azadı yaxşı tanıram. Azadla bizim söhbətimiz olmuşdu. Azad deyirdi ki, əgər mən bu yarışı uduzsaydım, Azərbaycana gəlməyəcəkdim. Çünki Erməniyə uduzub qaydasız döyüşdə Azərbaycana gəlmək artıq millətin adını biabır eləmək deməkdir. Ona görə də Azad çox əminliklə burada görürsən, bax, fikirləşmir ki, əzilərəm. Adətən Azad həməşə özünü qoruyur. Tək Azad yox, bütün qaydasız döyüşün idmançıları, peşəkar idmançılar özlərini qoruyurlar travma almaqdan, əzilməkdən. Çünki bunların sonra çox ağır nəticələr olur. Görürsən indi, Azad yıxıb onu yerə, çox sərt zərbələr var ona. Amma erməni idmançısı da ümumiyyətlə məğlub olmaq fikri yoxdur. Görürsən, artıq onun ağzı partlayıb. Anaxır, hakim də saxlayır, fikir versən də onun sifətini. Bütün qan içindədir. Hakim artıq ona bildirir ki, yox, yenidən o döyüşə başladı. Kaçaryana indi tibbi yardım göstərəcəm, amma o döyüşü davam etmək fikrindədir. Görürsən, onun qanını görsədilər. Mənfur qanı. Qanı, erməni qanı. Azərbaycanlı axıdır. Halal olsun burada, Azada həqiqətən də halal olsun sözü düşür. Amma erməni olduğunu sübut edir inatçarlıqla. Adətən Elşan, belə bir söz var, erməni qandan qorxan olur. Amma fikir versən, bu Aqon sübut edir ki, mən qandan qorxmuram. Və yenidən inatkarlıqla gəlir Azadın üstünə. Başqa idmançı olsaydı, bəlkə də yarışı saxlayardılar və artıq onu yarışa buraxmazdılar. Amma yenə də qeyd edeyim ki, təşkilatçıların özünün də marağında da bu yarış. Bu yarışın əvvəlində görürdün ki, erməni idmançısı tam sərbəst belə Azadın üstünə gəlirdi, amma indi görürsün, çəkinir, gözləyir. Hakim yenə də saxladı, çünki çox çətin bir zərb ona dəymişdi. O həm də hirslənib. Nəsə, iddialıdır. Belə yarışlarda ümumiyyətlə hirslənmək olmaz, çünki əgər belə yarışlarda idmançı hirslənirsə, artıq o məğlub olmaq deməkdir. Görürsən, yenə ikinci bir tibbi yardım. Həm də elə dürüst zərbələrdən sonra sinir sistemi də pozulur. Bilər. O şok vəziyyətindədir. Əgər fikir verdinsə, o həkimin yanına gedərkən biraz hətta səntərləyirdi. Amma Azad yenə də tam sərbəst, rahat. Azad qələbə tam əmindir, mənim elə görsənir. Amma Ermənistan idmançısı da çox inatkardır fikir verirsənsə. Bax, görsən çox zərbə dəydi Azadda. Həqiqətən də, görsən yenə də hər ikisi öz inatkarlığını burada sübut eləməyə çalışırlar. Görsən yenə də hər ikisi eyni bir-birinə diz zərbələri indirdilər. Çox gözəl zərbə, çarşıdıcı zərbə idi. Bax, bu həqiqətən də bu zərbələr başqa bir idmançıya dəysəydi Elşan. Sən özün də görürsən ki, Azad elə 1-2 zərbə vururdu, artıq rəqib məğlub olurdu. Amma burada Ermənistan idmançısı çox dözümlü olduğunu bir daha sübut elədi. Amma Azad bu yarışda qələbə qazanmalıdır, çünki ona borçludur ən azından ki, onun rəqibi erməlidir. Hakim indi rəqibləri klinç vəziyyətində çıxarmaqdadır, amma çox gözəl bir fən yenə də Azad özünə məxsus bir fən işlətdi. Baxın, yenə də, bax görürsən, eyni fikirə gəlirəm ki, Azad yenə də uzalıb yerə, başlayıb başına.
yumruqlamağa. Bu bütün rəqiblərində, bütün döyüşlərdə Azad demək olar ki, bu vəziyyətdən istifadə eləyibdir. Yəqin ki, burada da çox gözəl məharətlə istifadə eləyəcək. Baş zərbəsi, yumruq zərbəsi. Fikir verirsən, başla yenə. Erməni artıq özündə deyil. Amma özündə olmasa da görsən, inadkarlıqla dözür. Ya inadkarlıq edir ki, mən Azərbaycanlıya uduzmalı deyiləm. Görsən, arxada da erməni həvəskarlar çox məyus halda durub baxırlar yarışa. Onların səsləri də gəldir oradan. Amma bu Azərbaycanlı oğludur. Görürsən, Azadın üstün olduğu, daha güclü olduğu, daha sərt olduğu nəzərə çarpır. Daha dözümlü olduğu nəzərə çarpır. Görürsən, yerə deyir. Daha bir həmləsi başa çıxdı. O hirslidir. Sən fikir verirsən, sən onun hirsli olmağı ona gətirib çıxardır ki, o bütün zərbələrində səhvə yol verir və Azad da bundan məharətlə istifadə eləyir. Çünki Azad artıq bir neçə ildir ki, bir neçə il yox, ümumiyyətlə, çoxdan idmanda, yəni artıq 80-ci illərdən Azad idmanda sözünü deyibdir, deyə gəlibdir, amma burada qaydasız döyüşdə də peşəkar olduğundan hər şeyi hesablayır və hər şeyi yerində istifadə eləyir. Ona görə peşəkarlıq, ringdə çox olmaq Azadı burada daha kömək eləyir. Daha çox üstünlüyünü saxlamağa kömək eləyir. Bu hala Azad hər yerdən bir, hər bir vəziyyətdən zərbə indirir. Fikir verirsən. Onun zərbələri hədəfə çatır. Gördüyün şey. Bunlar da mənə elə gəlir öz effektini verəcək. Amma hələ ki bir şey yoxdur. Yani Azad rəqibini ringin üçüncünə sıxıb həm özü istirahət eləyir, həm də eyni zamanda rəqibə zərbələr getirirdi və rəqibi sarsıdırdı. O qədər məncə son etapdır. Mən elə gəlir ki, burada o rəqibə düşmən də demək olar. Təbii düşməndir. Düşməndir. Amma idmanda düşmən yoxdur. Görürsən, yenə orada yerdə onun qanı var idi, qanı görüküldü. Döyüş davam edəcək. İndi bax. Bax, görürsən, Ermənistan idmançısı ümumiyyətlə bir az fasilə olan kimi artıq öz formasını saxlayır, özünə gəlir. Bax, görürsən, qıraqdan əl çalırlar onu. Alqışlayırlar, dəstəkləyirlər. Amma Azad bir sıra zərbələri boşa çıxır. Çünki onun qarşısındakı peşəkar idmançıdır. Ona görə də artıq daha bir güləş fəndi. Və yenə də saxladı, təzədən döyüşə başlayırlar. Erməni diplomatiyası. Ermənistan ümumiyyətlə həməşə o mövqeydən çıxış eləyib. Görəndə ki, uduzur, təbii ki, yarış saxlayırlar. Amma mümkün deyil. Azad. İndi birinci raund qutardı, 12 dəqiqəlik raund. Artıq bu ikinci raunddur. İkinci raund 3 dəqiqə olur. Ona görə bu ikinci raundda artıq mənə elə gəlir ki, Azad öz sözünü deməlidir. Azad öz sözünün məntiqi nöqtəsini qoyacaq bu raundda. Artıq o öz sözünü deyibdir, amma yenə də Ermənistan idmançısını xal hesabı ilə udmaq lazım deyil. Mənə elə gəlir ki, onu və nokaut ya nokdaun, indi Azad az qalı özü nokdaun vəziyyətinə düşmüşdür. Bax, yenə də Azad güləşli olduğunu bir daha burada indi bu cüfrənd erməni çıxdı. Subot elədi, göstərdi. Amma onu da deyim ki, həqiqətən də Ermənistan idmançısı çox güclü idmançıdır. Düşmən olmağına baxmayaraq, əşən yerə biz haqqı burada deyək. Çünki hələ Azadın belə bir çətin döyüşü olmamışdı. Amma çox çətin keçir döyüş. Artıq 14-cü dəqiqədir. Mübarizə davam edir. Yəni bu da onu göstərir ki, yenə deyirəm, düşmən olmağına baxmayaraq haqqı deməliyik ki, rəqib, Azadın rəqibi çox güclü idmançıdır. Amma artıq rəqibin iradəsi sındırılıb, bir şey qalmıyor. Təbii ki. Artıq rəqib... Rəqib sadəcə olaraq mən dedim bayaq, yəni Azadın o dediyi fikrə gəlirəm ki, udursam necə gedəcəm Respublikaya? Necə qayıdacam?
artık döyüşün qurtarmağına çok az vaxtlar kalıp böyle bir məqamda Azaddan nesi gözləmək lazımdır. Tabii ki bize gözlüyor. Bütün Azerbaycan gözlüyor. Ve artık Azad bak bak. Budur ermeni idmançısı onu döyüşe davet edilir. Deyir vur vur. Neyse netice yoktu. İndi göre Azad buna ne cevap verir? Tabii ki Azad bunun neticesini artık vermelidir. Çünkü artık bu da zərbə. Ve nakavt. Hakikaten de çok güzel ve çok sert bir zərbədir. Yerinde olan bir zərbədir. Ve bundan sonra bu yarışı devam ettirmeye mənə elə gəlir ehtiyac yoktur. Azerbaycan oğlu bir daha Ermənistan üzerinde, Erməni idmançısı üzerinde gösterdi ki bizim tarixi biz Ermənilər, tarixi düşmənlərimiz sizden hakikaten güclüyük. Eğer siz de güclüsünüzsə gəlin təkbətək sözümüzü deyək, başkasından desteği almayın. Budur, bu da Azerbaycan oğlunun əli göylərə qalxır. Ve Ermənistan çok məyus halda Erməni idmançısı əlini de çekir hətta. Uduzmağı da bacarmırlar. Bu da təkrar. Çok açıq aydın. İnanırız ki, belə bir sarsıdıcı zərbə ilə biz Ermənistana da qalib gələcəyik. Təbii ki.